bir çox böyüklər gərginliyinin, stresin, depressiyanın səbəbini bilmir. Çünki onun arxasında gizlənən emosiyanın səbəbini bilmir. Məsələn, bu ola bilər günah hissi, bu ola bilər yorğunluq, bu ola bilər öz sərhədlərini qoruya bilməmək. Emosional tərbiyə, emosional intellekt mənim özümün çox maraq göstərdiyim mövzulardan biridir. Çünki 21-ci əsrin ən önəmli bacarıqları sırasında emosional intellekt gedir. Kifayət qədər mürəkkəb mövzudur, üzərində işləmək tələb olunan bir mövzudur. İlla ki bizim kimi cəmiyyətdə harda ki bizə ünsiyyət bacarıqları, emosiyalarımızı ifadə etmək bacarıqları, özünü ifadə etmək bacarıqları öyrədilmir. Ona görə bu bacarıqları biz uşaqlara lap erkən yaşlarından öyrətsək, ümid var ki, gələcəkdə daha sağlam cəmiyyət qura bilərik. Bir-birləri ilə danışa bilən, özlərini ifadə edə bilən, şiddətə meylli olmayan bir cəmiyyət yarada bilərik. Bəs emosional tərbiyə nədir? Hardan başlayır? Emosional tərbiyə birinci günlərdən başlayır. Uşaq inkişafının dünyaya gələn ilk günlərindən, onlarla düzgün ünsiyyətdən başlayır. Emosiyaların adlarını bilməkdən başlayır. Yəni indi bəzi çox yetişkinlər, elə mənim özümü də soruşsaz, bütün emosiyaların adını bilirikmi, bilmirik. Ondan sonra emosional intellektli olmaq o deməkdir ki, siz emosiyalarınızın adını tanıyırsınız, bilirsiniz. Ondan sonra onların gətirdiyi, əmələ gətirdiyi fəsadları bilirsiniz. Necə sizdə təzahür eləyir? Məsələn, stres bəzi insanlarda somatik əlamətlər əmələ gətirir. Ümumiyyətlə bütün mental xəstəliklər, mental durum somatik əlamətləri də var. Məsələn, stres bəzi insanlarda qarın ağrısına səbəb ola bilər, bəzi insanlarda baş ağrısına səbəb ola bilər, ürək bulanmaya səbəb ola bilər və yaxud da həddindən artıq gərginliyə səbəb ola bilər, qıcıqlanmaya səbəb ola bilər, acığa səbəb ola bilər, sinirlənməyə səbəb ola bilər. Əslində biz kökünü tapanda, adını tapanda bilirik nədir, bizdə hansı əlaməti yaradır və ondan sonra növbəti addım gəlir və biz o situasiyanı idarə edə bilərik. Ona görə belə tərif verərdim ki, emosional bilikli insan öz emosiyasının adını bilir, onda emosiyanın yaratdığı təzahürü bilir və onu idarə etməyin yolunu bilir. Və beləliklə də özünü öz emosiyalarından qorumağı, özünə ziyan verməməyi öyrənir və belə yolla da həm də başqalarına ziyan verməməyi öyrənir. Çünki emosional bilik həm də başqa insanların emosiyaları ilə vəhdət təşkil eləmək, onu hiss eləmək, özünü başqasının yerinə qoya bilir. Başqalarına anında başqasının səsi ola bilir, əgər həmin insan özünə kömək eləyə bilmirsə. Və təbii ki, ən çox son dönəmlərin məşhur termini olan qərbdə anger management öz qəzəbini idarə eləyə bilir. Yəni öz hisslərinin dağıdıcı təsirlərindən özünü və başqalarını qoruya bilir. Uşaqlarla işləyəndə təriflər ümumiyyətlə çox önəmlidir. Mən bunu daha əvvəl də qeyd eləmişdim. Yəni uşağa tərifi dozasında vermək lazımdır. Nə onu ruhdan salmaq lazımdır, mənfi təriflər verərək. Çünki bu tərif behaviorist, davranış inkişaf nəzəriyyəsinin bir növüdür, metodudur. Uşağa təriflər və yaxud da mükafatlar verməklə tərbiyələmək. Müasir dövrümüzdə bunun əleyhinə çıxırlar. Bu çox yaxşı təsir göstərməyə bilər. Yəni bu xarici motivasiya yaradır, daxili motivasiyanı öldürür çox zaman.
Və ona görə fikir vermək lazımdır ki, biz uşaqlara həddindən artıq tərifləməyək. Onda uşaqlarda fixated düşüncə tərzi yaradır. Lazımdır biz uşaqlarla həmişə söhbət eləyək, prosesə yönəldək, hadisələrin gedişatına yönəldək. Onları həmişə soruşaq. Niyə görə belə addım elədi? Sən niyə görə fikirləşirsən ki, başqası belə addım elədi? Sən niyə görə fikirləşirsən ki, o belə hiss eləyirdi? Bəlkə onda nəsə var idi. Bəlkə o özünü yaxşı hiss eləmirdi, bəlkə o nəyə görəsə üzülmüşdü, qıcıqlanmışdı və s. Uşaqlarla lazımdır davamlı şəkildə belə müzakirələr eləyib suallar vermək. Bu zaman biz uşaqlarda agile və yaxud da ki growing mindset, yəni hadisəyə, vəziyyətə uyğunlaşa bilən, daha elastik düşüncə tərzi yaratmış oluruq və o nəticələrdə fiksasiya olmur, nəticələrdə fikslənmir və hadisələrin gedişatına fikir verməyə başlayır. Emosional tərbiyəni uşaqlara necə aşılamaq olar? Bunun bir neçə yolu var. Təbii ki, ən birinci başlayacağıq uşaqlara onların adlarını öyrətməklə. Necə eləyə bilərik? Müxtəlif illüstrasiyalardan istifadə eləyə bilərik. Yəni mən şəxsən hava ünsürlərindən istifadə edirəm. Məsələn, İspan müəllimlərindən gələn emotional monsters var və ya da rənglər ola bilər. Rəng diaqramlarından istifadə etmək olar. Məsələn, yaşıl rəng xoşbəxtliyi göstərir. Sarı rəng həyəcanı göstərir, yaxşı anlamda. Göy rəng daha çox qəmginliyi göstərir. Düzdür, bunu autizm rəngi ilə də əlaqələndirirlər. Qırmızı rəng də qəzəbi göstərir. Yəni çox sadə baza rənglərdən və yaxud da ki illüstrasiyalardan istifadə etmək olar. Bu illüstrasiyaları müasir dövrdə sosial medialardan ideyaları almaq olar. Pinterestdən və s. Kifayət qədər məlumat var bu barədə. Və belə biz uşaqların yaşından, səviyyəsindən asılı olaraq başlaya bilərik öyrətməyə. Birinci adları verəcəyik və onlar hər gün göstərəcək və hər gün bunun ətrafında müzakirə edə bilərik. Məsələn, mən bu gün belə hiss eləyirəm. Dayandı. Bir müddət adları öyrənənə qədər və adları öyrənəndə biz üzərimizdə, sifətimizdə göstərə bilərik ki, məsələn, xoşbəxt olanda biz nə edirik? Çünki bəzən uşaq deyir, mən qırmızıya işarə eləyir ki, mən qəzəbliyəm, amma gülür. Ona baş salmaq lazımdır. Qəzəbli olanda bizim başqa mimikalarımız var sifətimizdə. Onu necə göstəririk başqalarına və yaxud da qəmgin olanda nə edirik, necə göstəririk. Bu da çox önəmlidir. Uşaqlar bir-birinin emosiyasını, kənarı tanımaq üçün, kənara empatiyanı öyrənmək üçün ilk addımdır. Ondan sonra biz onlara izah eləyirik. Belə hiss eləyirəm. Nə üçün? Çünki tərəfini. Və təbii ki, öz nümunəmizdən başlayırıq. Mən belə hiss eləyirəm, çünki filan şey olub. Ondan sonra 3-cü mərhələdə biz gedirik, deyirik, belə hiss eləyirəm, çünki və bu məndə belə təzahür edir. Belə hiss eləyəndə mən qarnımda qıdıqlanır. Dediyimiz kəpənəklər effekti və yaxud da ki, qəzəbliyəm, mədəm ağrıyır, başım ağrıyır, ürəyim bulanır və s. Bu uşaqlar yavaş-yavaş deyə bilər, göstərə bilər harda. Bu əslində psixologiyada da çox önəmlidir, mental sağlamlıq üçün. Çünki uşaqlar balaca vaxtından emosiyaların somatik əlamətlərini öyrənirlər öz bədənlərində. Düzdürmü? Bayaq müzakirə elədiyimiz kimi. Və 4-cü mərhələdə biz artıq uşaqlara ideyalar veririk. Belə hiss eləyirəm, bu məndə özünü belə bir üzə verir. Artıq uşaq bilir niyə görə belə hiss eləyir və artıq uşaq bilir ki, bu özünü necə bir üzə verir və artıq uşaq metodlarla tanış olur. Bunu necə idarə eləyə bilər? Çünki məsələn o qəmgin ola bilər, ağlaya bilər və başqasını incidə bilər. Amma onun əvəzinə nə edə bilər?
Çünki uşaqlar bəzən çox emosiyalarını aqressiya ilə müşahidə edirlər. Vururlar, itələyirlər, dişləyirlər. Yəni bu uşaqlar üçün normaldır. Amma onu pozitivə yönəltmək üçün biz müəllim olaraq artıq burada bizim rolumuz başlayır və biz onlara seçimlər veririk. Məsələn, həyəcanlısan, təşviş var, ona qədər saymalısan, su içməlisən. Düzdür, dərindən nəfəs ala bilərsən, şəkil çəkə bilərsən özünü sakitləşdirmək üçün, oplana bilərsən qəzəbini çıxartmaq üçün və s. və ilaxır. Bunun da müxtəlif taktikaları, yolları var və bunları biz müxtəlif ədəbiyyatlardan, sosial mediadan və yaxud dediyim Pinterestdən müəllimlərin cənnətidir, belə desək, biz ora çox müraciət edirik. Çox ideyalar əldə eləmək olar. Və bu niyə görə önəmlidir? Və müəllimin rolu burada nədir? Müəllimin əsas rolu odur ki, uşaqdan gələn heç bir ideyanı, heç bir hissi, emosiyanı gülüşlə qarşılamasın. Ciddiyyətlə onu qəbul eləsin. Uşaqdan gələn heç bir hiss, reaksiya gülməli deyil və biz ona hörmət eləməliyik və bunu biz uşağa göstərməliyik. Təbii ki, burada çox ziddiyyətlər yarana bilər. Bizim gündəlik rutinimizlə, qaydalarımızla uşağın hissləri üst-üstə düşməyə bilər və yaxud da balaca uşaqları biz müxtəlif sosial mühitlərin sosial qaydalarını öyrətməli ola bilərik. Məsələn, muzeyə gedirik, teatra gedirik və yaxud da ki, təlim zamanı da onlar sakit olmağı öyrənməlidirlər, bir-birinə danışmamaq öyrənməlidirlər və yaxud da müxtəlif konfliktlər olur gün ərzində və bu konfliktlərin idarə edilməsini öyrədə bilərik. Ki, balaca yaşlarından bunu öyrədəndə, böyük yaşlarında biz nə edirik? Şiddətin qarşısını alırıq. Şiddət hardan yaranır? Bullying hardan yaranır? O insanlar ki, uzun müddət emosiyalarını ifadə edə bilməyib, bu emosiyalar onlarda bastırılıb, uzun müddət depressiv və yaxud da qəmgin hiss edib, heç kim bunu görməyib, heç kim buna hörmət eləməyib və onlar nə edirlər? Əvəzini başqalarından çıxırlar. Amma o uşaqlar ki, uşaq vaxtından özlərini ifadə eləməyi öyrənirlər, o uşaqlar nəinki özlərini qoruya bilirlər, bullyingdən falan, yəni bunlarda güvənlilik hissi yaradır, özgüvən hissi yaradır. Bu onlarda cəsur olmaq hissi yaradır. Bu onlara iştirakçılıq ruhu verir. Bu onlarda liderlik xüsusiyyətləri yaradır və həmçinin bu onlarda başqalarının səsi olmaq xüsusiyyəti verir. Çünki belə uşaqlar başqalarının emosiyaları ilə də özlərini uyğunlaşdıra bilirlər. Onları hiss eləyə bilirlər. Özlərini başqasının yerinə qoya bilirlər. Məhz bullyingin, cəmiyyətdə bullyingin, narsistik düşüncənin, təşviş pozuntularının və bir sıra gözə görünməyən mental sağlamlıqların idarə olunmasında emosional intellekt mütləqdir və emosional tərbiyə mütləqdir. Doğru ünsiyyət qurmaq üçün. Yəni biz bayaqdan müzakirə eləyirdik somatik əlamətlər. Bu da psixologiyada bir çox böyüklər gərginliyinin, stresin, depressiyanın səbəbini bilmir. Çünki onun arxasında gizlənən emosiyanın səbəbini bilmir. Məsələn, bu ola bilər günah hissi, bu ola bilər yorğunluq, bu ola bilər öz sərhədlərini qoruya bilməmək. Bu ola bilər biz son dönəmlər mübarizə aparırıq. Məsələn, binge eating deyəndə aşırı çox yemək və yaxud da bulimiya və yaxud anoreksiya xəstəlikləri ilə yeniyetmələrdən biz mübarizə aparırıq. Təşviş xəstəlikləri, selektiv mutizm və s. kimi gözə görünməyən bu mental durumlardır, hansı ki gözə görünməyən əlilliklər
deyə bilərik bunlara. Və uşaqların təliminə, tədrisinə kifayət qədər təsir edən durumlardır. Ona görə lazımdır uşaqları anında hisslərini başa düşmək. Xüsusilə çox normal, sağlam mühit ailədən gələ bilər uşaq, amma xüsusilə məsələn dərs ilinin başlanğıcında bağçaya başlayan uşaqlarda qəzəb hissi çox olur. Başqa dildə mühitə gedən uşaqlarda stress çox olur və bu stress müşahidə olunur aqressiya ilə. Və bunu araşdırmaq üçün biz uşağa bunu balaca yaşlarından öyrətməklə ona əlinə vəsait veririk özünü tanıması üçün. Və biz özümüzə kömək eləyə biləndə başqalarına da rahat kömək eləyə bilirik.